Başa vurmakta olduğumuz haftada en çok müzakir olunan mövzu Yeni Azerbaycan Partiyası'nın 7. kurultayı oldu. Bu kurultaydan neler gözlenirdi? Bu kurultayda alınan kararlar bundan sonraki partiyanın ve siyasi hakimiyetin adımlarına hansı mənada təsir edebilecek? Bunu biz keçmiş milletvekili Alqış Musayev ile müzakirə edəcəyik. Alqış Məlim, hoş gelmişsiniz. Teşekkür ederim, sağ olun. Alqış Məlim, bu Yeni Azərbaycan Partiyası'nın 7. kurultayında gözləntilər sizden bağlı neydi? Siz ne gözləyirdiniz? Bir daha teşekkür ederim. Biz bugün qalib ölkəyik, qalib devlətik. Ama etiraf edək ki, qalib kimi yaşamaq, qalib kimi mövcud olmaq, məğlub kimi yaşamaqdan çox-çox şərəflidir, eyni zamanda məsuliyyətlidir, çətindir. Ona görə də bugün bir devlet olarak, cəmiyyət olarak bizim karşımızda bir mühüm vəzifə durur. Həmin qələbə tempini qoruyub saxlamaq, nəinki qoruyub saxlamaq, onu gələcəyə, tarixin ən parlaq üfüqlərinə doğru istiqamətlənmiş bir prosesə çevrilməliyik. Bunun üçün bugün ölkədə baş verən bütün proseslər, Cənab Prezidentin elan etdiyi strateji kurs bizim o qələbə tempini üzərində köklənibdir. O cümlədən Yeni Azərbaycan Partiyasının sonuncu qurultayda ölkədə gedən həmin o qələbə ovqatına, o qələbə hərəkatına bir tövbə vermək üçün nəzərdə tutulmuşdur. Yəni bu zərurətdir. Bu zərurətdir. Həm təkcə siyasi zərurət deyil, həm də tarixi zərurətdir. Bir var siyasi zərurət, bir də var tarixi zərurət. Yeni Azərbaycan Partiyası, siz bilirsiniz ki, 93-cü ildə böyük bir kütlənin tələbi ilə yaranıbdır. Heydər Əliyevin ətrafında yaranmış bir siyasi təşkilatdır. Və zaman zaman da bir neçə qurultaylar olub. Bu 7-ci qurultaydı. 7-ci qurultayın xüsusi yeri çəkisi ondan ibarətdir ki, biz Şuşanın fatihi olaraq, Qarabağın fatihi olaraq həmin qurultayı keçirmişik. Qələbə övqatı ilə keçirmişik. Mən hesab edirəm ki, Yeni Azərbaycan Partiyasının bundan sonra mərkəzi aparatında, yeni yerli strukturlarında üzərinə çox böyük məsuliyyət düşür. Mən düşünürəm ki, qələbə övqatını qorumaq üçün Yeni Azərbaycan Partiyasının üzvləri Cənab Prezidentin tapşırdığı kimi yeni proqramlar, yeni layihələr işləyib ölkə rəhbərliyini partiya sədrinə təqdim eləməlidirlər. Partiyadakı islahatlarda ən çox sizin diqqətinizi çəkən və daha məqbul hesab elədiyiniz nə idi? Bilirsiniz, islahat əslində nədir? İslahat odur ki, devlet yaranır, devlet yaranandan sonra sözün həqiqi mənasında devletlənir, maliyyə resursları çoxalır, iqtisadi gücü çoxalır, səlahiyyəti, imtiyazları çoxalır. Elə bir tarixi mərhələ gəlir ki, devlet hiss edir ki, bu məsuliyyəti, bu imtiyazları, bu gücü tək başına daşıya bilmir. Ona görə də devlet həmin məsuliyyəti vətəndaş institutları ilə bölməyə, islahat əslində paylaşmaq deməkdir. Belə demək mümkünsə, devlet siyasi hakimiyyət vətəndaş institutları ilə siyasi nicaha girir. Amma bir şərt ilə ki, bu siyasi nicahlanma prosesi uğurla həyata keçə bilər ki, həddi buluğa çatmış devlət ilə həddi buluğa keçmiş cəmiyyət arasında olsun. Necə ki, məişətdə erkən nicah hadisəsi o dərəcədə uğurlu olmur, perspektivsiz ailə yaranır, qeyri-sağlam nəsil yaranır. Bu siyasətdə də belədir. Hər şeyin öz vaxtı var. Bizim ulu öndərimiz Heydər Əliyev həmişə deyirdi ki, siyasətdə irəli qaçmaq olmaz. Ona görə də mən düşünürəm ki, islahatlar tempi özü tədricən və təkamül yolundan həyata keçirilməlidir. İslahat o demək deyil ki, kütləvi şəkildə hamını işdən çıxartmaq, kütləvi şəkildə yeni adamlar gətirmək. Yeniləşmə başqa şeydir, gəncləşmə başqa şeydir. Çox uğurlu bir ifadə işlətdiniz. Siyasi nigah məsələsi. Bəli. Çox xoşuma gəldi. İcazə verin, bunu sizə deyim. Bu kontekstdən yanaşsaq, 6 siyasi partiyanın Yeni Azərbaycana qoşulması, yəni bu siyasi nigah gələcəyə nə vəd edir? Yeni Azərbaycan Partiyasına nə vəd edir? Bilirsiniz, bu Cənab Prezidentin son illər tapşırığı ilə, ümumi strategiyasına uyğun olaraq siyasi partiyalarla bağlı böyük tədbirlər, onlarla siyasi diskusiyalar keçirilir. O bilirsiniz, birinci haradan gəlir. Azərbaycan cəmiyyəti yenidən təşkilatlanır, yenidən qurulur. Və bu təşkilatlanma prosesində Cənab Prezident həm də bu deməkdir ki, ölkənin müqavimət potensialını, cəmiyyətin müqavimət, milli müqavimət potensialını testdən çıxarır. Və onda məlum olur ki, bizim ən zəif həlqələrimizdən, ən zəif yerlərimizdən biri də siyasi institutlardır. Ona görə də bugün siyasi institutlara xüsusi qayğı və diqqət var. Əslində, siyasi institutlar ölkənin milli təhlükəsizliyinin subyektlərindən biridir. Əlbəttə, subyektlərindən biridir. Necə ki, tamaşaçı milli təhlükəsizlik subyekti olduğu kimi siyasi partiyalarda, çünki siyasətlə məşğul olurlar. Ölkənin siyasi görünürlər. Ona görə də biz bəzən, bilirsiniz, daha çox gəlib biz kadr məsələlərindən danışanda,
ölkədə yəni müxtəlif potensial mənbələr var. Onlardan istifadə etmək lazımdır. O siyasi partiyaların Yeni Azərbaycan Partiyasına qoşulması da yəni Yeni Azərbaycan Partiyası üçün, ölkə rəhbərisi üçün lazımsız vətəndaş, lazımsız siyasi institutlar yoxdur. Ölkə rəhbərinin siyasəti ondan ibarətdir ki, hər bir kəsin miqyasından asılı olmayaraq potensialından istifadə etmək lazımdır. Ona görə də bu baxımdan siyasi partiyalar, Yeni Azərbaycan Partiyasının qurultayı, məsələn, kadr məsələləri ilə bağlı məsələni aktuallaşdırır. Bilirsiniz, bu kadr məsələsi elədir ki, dövlət yaranandan... Bütün dövrlərin problemi olur. Bu dövlət yaranandan siz mənə bir dənə müsbət məmur obrazı deyə bilməzsiniz bizim klasik ədəbiyyatda, yoxdur. Bugün kadrlara münasibət bilirsiniz, cənab prezidentin kadr siyasəti belədir, kadrlara münasibət. Bir var deduktiv metodla tərbiyə verirsən, yol göstərirsən, nümunə göstərirsən, bir var cəzalandırırsan, bu profilaktik xarakter daşıyır. Bir də cənab prezidentin kadr məsələlərinə sistemli münasibəti var. Sistemli münasibət nədir? Necə ki, kompüter sözü bizim söz deyil. Çünki kompüterin özü də bizə gəlməlidir axı. Bizim məmur anlayışı da, məmur tipləri də bizə qonşulardan gəlibdir. Uzun müddət bizi yönləndiriblər. Bizim milli xarakter, milli düşüncə, milli məmur tipi istehsal edən milli müəssisələrimiz olmayıbdır. Bizim ilk milli müəssisəmiz İlham Əliyevin layihəsi olan Asan Xidmətdir. Asan Xidmət ilk milli məmur istehsal edən bizim ilk milli müəssisəmizdir. Mən inanmıram ki, Asan Xidmət prosesindən keçən, Asan dəzgahından çıxan hansısa bir məmur gələcəkdə korrupsiya ilə, rüşvətxorluğuna məşğul olsun. Ona görə də bu kadr siyasətində bir tərəfdən deduktiv metodlarla, tərbiyəvi metodlarla, bir tərəfdən cəza üsullarla, amma əsas xətt ondan ibarətdir ki, yeni sistem yaratmaq lazımdır. Bu sistem də tədricən yaranmalıdır. Yəni yeni sistem köhnə sistemi ləğv eləmək üçün yeni sistem yaranmalıdır. Bu məmur obrazları yaradan, məmur tipləri yaradan bizə milli müəssisələr, yəni Asan Xidmətin yetirdiyi kadrlar o işi görə biləcəklər. Alqış müəllim, bu Yeni Azərbaycana qoşulan 6 siyasi partiya Yeni Azərbaycana yapa nə vəd edir? Yəni onların siyasi çəkisi nə qədər idi ki, yapın siyasi çəkisinə bir o qədər də təsir etmiş olsun? Sizə varmı o təsir? İndi onların təsir gücü Yeni Azərbaycan Partiyasına qoşulandan sonra yəqin ki, onların təsir gücü artacaqdır. Mən bayaq çıxışımda qeyd elədiyim kimi, Yeni Azərbaycan Partiyası üçün, Azərbaycan Prezidenti İlham Əliyev üçün lazımsız vətəndaş yoxdur, lazımsız siyasi struktur yoxdur, Əlbət. Lazımsız təsisat yoxdur. Onların sadəcə olaraq öz potensialından, qabiliyyətindən, vaxtında, məqamında istifadə etmək lazımdır. Yeni Azərbaycan Partiyası da bu yolu, bu kursu tutubdur. Bunun üçün də mən düşünürəm ki, indi Yeni Azərbaycan Partiyasında mərkəzi aparat yaradılıb. Mərkəzi aparatın yeni rəhbəri təyin olunubdur. Mən düşünürəm ki, mərkəzi aparatda xüsusən gəncləri ora cəlb eləmək lazımdır. Yeni təşəbbüskar, təşəbbüs göstərən gəncləri, yeni enerjili, yeni ideyalı yapın üzvləri mən düşünürəm ki, o mərkəzi aparata cəlb olunsa, onlar nəsə müsbət bir iş görə bilərlər. Siyasi şuranın ləğv edilməsinə münasibətiniz deyəcədir? Siyasi şuranın, bilirsiniz necədir, siyasi şuranın ləğv olunması bu da zərurətdən ilə gəlib. Mən düşünürəm ki, 40 nəfər idarə heyəti yaralım. Bu daha çox çevik bir idarə etmə strukturudur. Bu siyasi şuranın kənarda qalan üzvləri başqa formatda Yeni Azərbaycan Partiyasında təmsil olunublar. Veteranlar Şurası var, təftiş komissiyası yaradılıbdır. Yəni, o siyasi şuranın üzvülüyündən kənarda qalan adamlar, şəxslər həmin strukturlarda təmsil olunublar. Amma yeni idarə heyətinin yaranması, yəqin ki, 40 nəfərlik idarə heyət daha çevik, daha yığcam bir şəkildə idarəçiliyə müsbət impuls verə biləcək. Üstəlik, yaş da müəyyən təsirini göstərir. Əlbəttə, yaş da müəyyən təsirini göstərir. Həyat belədir, bir yerdə dayanmır. İnsanlar gəlir, fəaliyyət göstərir, yaşlaşır və məncə səhnədən vaxtında getmək də daha yaxşı olardı. Başqa şey gözləyirdilər. Əslində, cəmiyyətin müəyyən dairələri təbii ki, Yeni Azərbaycan Partiyasının qurultayında hansısa radikal addımların atılmasını, radikal bəyanatların səslənməsini və nəticədə də müəyyən dedikodlara yaranmasına rəvaz verə biləcək hərəkətlərin addımların atılması kimi belə bir müəyyən fikir formalaşmışdı. Gözlənilənlər baş tutmadı. Yəni, nə dərəcədə əsası var? Yox, radikal bilirsiniz, cəmiyyət biz təkcə bizə elə gəlir ki, bəzən biz
siyasətdə nə isə səhv edirik. Siyasətə qədər müəyyən mərhələ var. Bu xalqın etnosun keçdiyi yol var, tarixi yol var, bizim coğrafiyamız var. Coğrafiyamız bizim həm də taleyimizdir. Bizim qonşularımızın bizə münasibəti var, ümumi mədəniyyət var, ümumi intellektual səviyyə. Bütün bunlar hamısı birləşib siyasəti müəyyən edir. Siyasət sonradan gəlir. Siyasət nə mədəniyyət müəyyən eləyir, nə intellekt müəyyən eləyir, nə də hər hansı bir potensialı müəyyən eləyir. Ona görə də bütün bunları nəzərə almadan... Siz deyirsiniz ki, inkar edirsiniz onların təsirini siyasətə? Yəni siyasəti bu faktorlar müəyyən eləyir. Siyasət mədəniyyəti müəyyən eləmir. Ümumi mədəni səviyyə siyasəti müəyyən eləyir. Ona görə də ümumi mədəni səviyyəsi yəni yetərincə olmayan adamlar həmişə radikallığa meyilli olurlar. Və təkcə özləri radikal düşünmürlər, radikal qərarlar tələb eləmirlər, həm də yaddan radikal addımlar gözləyirlər. Amma bu idarəçiliyin spesifikası var. Bu dövlətçiliyin məsuliyyəti kənardan təşriflər vermək asandır. Kənardan təşriflər vermək həm də maraqlı olur. Biz bir şeyi unutmayaq ki, bugün Azərbaycanın tarixi, siyasi, hüquqi məsuliyyəti İlham Əliyev cənablarının çiyinləri üzərindədir. Cənab prezidentin məsuliyyəti təkcə bugündən bitmir. Həm də İlham Əliyev cənabları Azərbaycanın növbəti mərhələyə daha az içi ilə daha böyük uğurla daşımağın məsuliyyətini də İlham Əliyev daşıyır. Yəni Azərbaycanın növbəti mərhələyə daha uğurlu mərhələyə adlamasının məsuliyyəti də İlham Əliyevin çiyinləri üzərindədir. Kənardan təşrif verənlər kənardan təşrif vermək çox asaddır. Amma o məsuliyyəti dərk eləyib. O məsuliyyəti yerinə getirmək çox çətin məsələdir. Kənardan göründüyü qədər heç kim asan gəlməz. Partiya sədrinə, Ali Baş Komandana, qalibi komandanına indiki halda adekvatdırmı? Yəni, sürətli siyasət yürüdən, çevik siyasət yürüdən sədrinə adekvatdırmı? Mən düşünürəm ki, bəzi axsamalar var. Çünki nəzərə alaq ki, İlham Əliyev Şuşanı fəth eləmiş. Müzəffər Ali baş komandanı. Təbii ki, İlham Əliyevin tələblərinə mən düşünmürəm ki, hər hansı bir komanda olsun, ideal bir komanda olsun ki, İlham Əliyevin hazırki səviyyədə tələblərinə cavab versin. Amma tədricən uyğunlaşmaq lazımdır. Tədricən o komanda İlham Əliyevin tələblərinə uyğunlaşmağı bacaracaq və ona uyğun bir komanda get-gedə formalaşacaq. Var mı o kadr potensialı nə qədərdir? Kadr potensialı, əlbəttə ki, o kadr potensialını şərait yaratmaq lazımdır. İnsanlara imkan vermək lazımdır ki, o potensialını nümayiş elətdirsin. Xüsusən də o insan bütün təşəbbüslərə açıq olmaq lazımdır. Bütün insanlara, yəni potensialı iddiası olan insanlara meydan vermək lazımdır ki, öz potensialını gerçəkləşdirə bilsin. İlham Əliyevin bir çıxışını xatırlayıram. Siyasi partiyalardan bağlı islahatlar məhz siyasi arenada olan deməli təşkilatlarla da bir yerdə davam etməlidir. Sizcə başlanan dialoqları filanlar Vətən müharibəsində siyasi partiyaların birləşməsinə hansı formada təsir edə bildi? Bilirsiniz, o heç ona zərurət yoxdur ki, hamı bir partiyada, mən onun tərəfdarı deyiləm, heç ki, Azərbaycan partiyası da onun tərəfdarı deyil ki, bütün partiyalar bir partiyanın çətiri altında birləşsin. Biz siyasi çoxrənglilik lazımdır bizə. Fikir müxtəlifliyi lazımdır. Mən dəstək baxımından birləşməni demişdim. Dəstək baxımından əlbəttə 44 gün ərzində o siyasi partiyalar böyük əxlaq nümayiş etdirdilər. Milli əxlaq nümayiş etdirdilər. Yeni Azərbaycan partiyasının, onun sədrinin qərarlarını dəstəklədilər. Amma mən düşünürəm ki, bu dəstək bundan sonra da davam eləməlidir. Çünki bizim bayaq söhbətimizin əvvəlində qeyd elədiyim kimi qələbə tarixi prosesə çevrilməyəndə tarixə qovuşub qalır. Bizim bugün qarşımızda daha böyük, mühüm bir məsələ var. Bu, qələbəni tarixi prosesə çevirib, gələcəyi hesablanmış bir prosesə çevirməkdir. Qələbə ilə hesablaşmaq əslində elə məğlubiyyətlə barışmağa bərabər bir şeydir. Ona görə də burada hər kəs öz tövbəsini verməlidir. Dayanmadan hər kəs hərəkətli olmalıdır. Siyasi partiyaların maliyyə məsələsində istəyirəm toxunaq. Deməli, parlamentə düşən siyasi partiyalara müəyyən 3%-lik barajı səhv eləmirəmsə, keçənlərə maliyyə yardımı ayrılır. Yəni, bu maliyyə yardımının bəzən kulvarlarda az olması ilə bağlı bəzi söhbətlər gəzir. Yəni, hansı formada maliyyələşməlidir ki, belə şeylər üst-üstü dedikodular olmasın? Bilirsiniz necədir? Bizim 30 yaşlı cəmiyyəti. Mən həmişə deyirəm ki, çox təəssüf ki, bizim cəmiyyətin böyük əksəriyyəti öz dövlətimizdən yaşlı və təcrübəli. Bizim dövlətimizin 30 yaşı var, mənim 52-53 sənin. Amma gəncləşirik də, dövlətimiz də gəncləşirik. Yəni, biz dövlətimizdən, dövlət qocaman olanda daha möhtəşəm olur.
baba deyəndə, dövlətə naxirə baba demirlər ki, dövlət vətəndaşından yaşlı və təcrübəli olmalıdır. Bizim siyasi partiyaların təcrübəsi də, ənənəsi də zəifdir. Biz 30 illik müstəqil dövlətik. 30 illik eldən bəzi babalardansa 30 yaşına cavan olmanın iki situasiyada daha dövlətçilik üçün çox qısa bir müddətdir. Siyasi partiyaların bizdə ənənəsi yoxdur. Bizdə məsələn mətbuatın ənənəsi var. 145 illik, 150 illik ənənəsi var. Mətbuat strukturlaşmış sahədir. Oturuşmuş məsələdir. Oturuşmuş məsələdir. Siyasi partiyalar biz hələ oturuşmamışıq. Onun üçün məsələn siyasi partiyaların üçün təlim məşq bazası nə olur, platforması nə olur, seçkilər olur. Seçkilərə qoşulmaq lazımdır. Məsələn, bizim seçkilərə qoşulmaq üçün o bizim siyasi partiyalarda o bir doqma yaranıb. Kimi dindirsən, deyir ki, mənim qalib gəlmədiyim seçki demokratik ola bilməz. Yəni, o düşüncə ilə Azərbaycanda heç vaxt, dünyanın heç bir yerində demokratik seçki keçirmək mümkün deyil. Gərək növbəliyi əsasında bunlara hakim edək. Hə, növbəliyi, yəni mənim qalib gəlmədiyim seçki demokratik hesab olunur. Ona görə də o düşüncə dəyişməlidir. Onun üçün də zaman lazımdır, tədricə. Bu zaman kəsində daha çox partiyaların birləşmə mövqeyində çıxış eləməyini gözləyirsiniz? Onu yaşayarıq görərik. Mən inanmıram ki, yəqin ki, nə vaxtsa parlament seçkiləri olsa, hansısa bir bələdiyyə seçkiləri olsa, onda siyasi partiyalar adətən həmin ərəfədə fəallaşırlar. Onu yaşayarıq görərik. İndi də mən hər hansı proqnoz vermək çox çətindir. Bəs Yeni Azərbaycanın bu formatda, bu tərkibdə gələcəyini necə görürsünüz? Necə proqnozlaşdırırsınız? Yeni Azərbaycan partiyası mən düşünürəm ki, Heydər Əliyevin yaratdığı bir partiyadır. Mən həmişə bu fikirdə olmuşam ki, Heydər Əliyev Azərbaycanın keçmişi yox, Heydər Əliyev Azərbaycanın gələcəyidir. Azərbaycanın gələcəyi daha çox Heydər Əliyevin adı ilə bağlıdır. Ona görə də mən Yeni Azərbaycan Partiyasının gələcəyinə inanıram. İnanıram ki, zaman-zaman Yeni Azərbaycan Partiyası dövrə zamana uyğunlaşaraq özünün çevik siyasətini yürüdə biləcək və Azərbaycanın siyasi səhnəsində uzun müddət öz sözünü deyəcək. Bunu etiraf etmək lazımdır ki, bugün Azərbaycanda qalib başkomandan İlham Əliyevin yeganə alternativi ola bilər, o da İlham Əliyevin özüdür. İlham Əliyevin siyasi səhnədə İlham Əliyevə şərik ola biləcək hər hansı bir lider yoxdur, yaxın gələcəkdə də görünmür. Bəs vaxtında siz də bu partiyanın sıralarında çox fəal ediniz. Yəni, indiki müqayisədə çox fəal ediniz. Bundan sonraki proseslərdə özünüzü necə görürsünüz, harada görürsünüz? Bilirsiniz, birinci mənim özümü harada görməyimlə, mən heç vaxt özümü haradasa görməmişəm. Onu məni haradasa görmədilər ki, mən də... Ya, pis şey deyir ki, mən məsələn özümü haradasa görə bilərəm, nə var ki? Yox, mən indi belə dostlar dəvət edir, fikirlərimizi bildiririk, bölüşürük. İnşallah, müəyyən planlar var, onu yəqin ki, nə vaxtsa gerçəkləşdirəcək. İnşallah, onlar arzulayın. Təşəkkür edirəm ki, dəvətimi qəbul edin. Sağ olun. Bir daha xatırladım ki, müsahibim, həm söhbətim, keçmiş millət vəkilimiz Alqış müsahibidir. Davam edirik.